var. Yine de Tuncay olacak sualım. Tuncay hakkında danıştığımız bayağıki söhbətlere qayıtmaq istəyirəm. Şov biznesdə olan söz söhbətlər, qalmaqallar, bəzən bilərəkdən yaradılan söz söhbətlər bir müğənninin gündəmdə qalmağına dəstək olur mu? Qalmaqal? Hə, qalmaqal, söz söhbəti bilərəkdən yaradırlar. Səncə müvəqqəti yəni gündəmdə qala bilərdi, yəni ondan sonra unudulur. Bəncə qalmaqalla gündəmdə qalmaq nə qədər, nə... Amma elə insanlar var ki, hər gün fikirləşirlər ki, gəlin nəsə eləyək ki, biz yaddan çıxmayaq. Və biraz ağıllı tərpənir. Qalmaqalı ona... etdi, gündəmə gəldi, ondan sonra başlayır yaxşı mahnılar hazırlamağa. Məncə, qalmaqaldan daha çox yaxşı mahnılar görsətsə, kliflər çəkdirsə, məncə bundan daha çox yadda qalar. Tuncay heç cəhd edibmi, addım atıbmı ki, belə halda gəlim gündəmə? Qalmaqalla? Aha. Yox, qalma... səninlə etmək istəyənlər olubmu? Etmək istəyənlər olub, bəli. Planlı şəkildə edək. Bəli, olubdur. Var mı indi o adam sənətdə? Bəli, var, tanımış. Başqasıyla, hətta tanımış. Tanımış sənətçi. Başqasıyla etdi mi? Sən hədəf olmadın yəqin. Mənlə etmədi, başqasını edir, başqasına onun cavabını verdi. Aha, amma hər ikisi elədilər, səndən baxın. Daha çox gündəmdə oldular. Bəli. Mənim məncə belə qalmaqala mənim üçün ehtiyac yoxdur. İşini bilən, sənəti olan bir insana qondarma gündəm məncə keçəridir, ötəridir. Vaxt gəldikcə hansısa mahnı ilə, hansısa dəyərli ifa ilə yox və sənətkar kürsünü alacaq, gücə sahibi olmayacaq. Elə o qalmaqallarla da adı qara siyahlarda qalacaq. Çox təşəkkür edirik hər birinizə. Leyla deyəcəklərim var deyəsək, qısa fikir alacaq əzim. Deyəcəyim bir kəlmədir, bəli, qısaca. Qalmaqal hamını tanıda bilər, küçədən keçəndə üzr istəyirəm. Amma tanınmaq, sevilmək demək deyil axı. İnsan təbii. Sevilsin gərək, sevilməyə can ataq. Ümumiyyətlə, çox önəmlidir. İndi iki dönəmdə sosial şəbəkələrin gündəmi alt-üst etdiyi bir dönəmdə yaşayırıq. Biz bütün dünyada belədir və sıradan bir insan, bizim elə tamaşaçıların arasında bir insan bir gün içində dünyada məşhur olur bir də görürsən. Ona görə də məncə sənətkardan örnək alıb, məsləhətlərə dəyər verib əməl etmək ən doğrusudur.